Livanda səfirliyimizi daşlatdırmaq birbaşa Putin və İlham Əliyev rejimi birbaşa Putin və İlham Əliyev təşkil elətdiribdi. Niyə? Niyəsini deyirəm sizə. Livanda niyə elədiblər? Başqa ölkə seçmədilər. Birinci, Livan savaş olan ölkədir, qarşılıq olan ölkədir biraz. İkinci, Livanda çoxlu ermənilər yaşayır və qərb ölkələrinin ağlına yatan ölkədir. Qərb ölkələrinin ağlına yatan ölkədir. Livanda belə bir hadisə ola bilər. Ermənilər çoxdur, radikallar, savaş bölgəsi, silahlı adamlar da çoxdur orada və s. və ilə. Yaxşı sual ortaya çıxır. Livanda niyə görə silahla atəş açmadılar, amma daşa bastılar? Bunu nəyə görə İlham Əliyev elətdirdi? Deməli, yəni bu təxribat Livanda olması dünya tərəfindən başa düşüləndir. Ancaq səfirliyə hücumda qərb ölkələri çox, səfirliyə hücumu bilirsiniz, qərb ölkələri, demokratik ölkələr çox pis qarşılayır. Burada məqsəd nədir? Paşinyanı dünya siyasətində, yəni dünyada bir az da köşəyə sıxışdırmaq və ən əsas məqsəd xalqlar arasında nifaqı gücləndirmək, bir az da savaşa zəmin yaratmaq. Baxın, Livanda gördünüz, Livandakı səfirliyin olan hücum necə Azərbaycan Əliyevin mediasında, ermənilər qudurublar, yenə 44 günü savaş istəyirlər, yenə belə istəyirlər, yenə qudurdular. Gördünüz mü, xalqı öz mediasından da xalqı ermənilərə qarşı necə İlham Əliyev qışqırtdı? Gördünüz necə qışqırtdı? Görürsünüz mü? Savaşa zəmin yaradırlar. Savaşa, heç kim deyir, durduq yenə nəyə savaşmalıyıq biz? Amma səfirliyi daşlatdırmaqdan, elə agresiv hərəkət elətdirməkdən savaşa hazırlayırlar xalqı. Xalqlar arasında nifaqı daha da dərinləşdirirlər. Və dəyərlən vətənlərin, dəyərli soydaşlarım, deməli, İlham Əliyev, Putin birbaşa oradakı adamlar öz adamlarıdır. KGP-yə bağlı, FSB-yə bağlı adamlardır. Birbaşa hələ-hələ pul da veriblər ki, dəyərlən vətənlərim, hələ-hələ pul da veriblər ki, bu hərəkəti etsinlər deyə.